Videonu keçməsindən öncə bizə dəstək üçün kanalımıza abunə olub zilə basmağı və videonu maksimum bəyənməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər. Azərbaycanda gözəllik salonu və bərbərxanalar açılır. Açıqlama. Azərbaycanda sərtləşdirilmiş karantin rejiminin yanvarın 18-də bitməsi gözlənilir, lakin uzadılması ilə bağlı fikirlər də var. Bu gün hər kəsi maraqlandıran sual yanvarın 18-indən sonra gözəllik salonları və Bərbərxanaların açılıb-açılmamasıdır. Belə ki, yanvarın 18-indən sonra Azərbaycanda gözəllik salonları və bərbərxanalar açıla bilər. Bununla bağlı sonxəber.az-a danışan dosent Ədalət Rüstəm bildirib ki, gündəlik yolxanların sayında xeyl azalma var, o deyib. Yanvarın 18-indən sonra yumşalmaların olması gözlənilir. Ola bilər ki, dekabrın 14-dən qapadılan müəssisələr yenidən fəaliyyətə başlasın. Eləcə də gözəllik salonları və bərbərxanalar açıla bilər. Artıq sevindirici haldır ki, insanlarımız qoyulan qaydalara əməl edir və maskadan istifadə olunur. Yumşalmaların olması ilə yenidən yoluxma sayının artacağını düşünmürəm. Çünki yaxın günlərdə Azərbaycanda peyvəndləməyə də start veriləcək.